oyuna bir dakika kalmış. Oy. Ama ben sen diyeyim ki Karol futbola peledi. Maradona olan yerde Pele kim de? Dehşet değil mi? Biz hani dedim. Onu bir de tanıya alırsak mı ki? Pele oynayanda hiç Maradona proyekte olmuyor. Bildiğin ama ama ne diyen olmuyor proyekte olmuyor. Aa, sakin ol Şahin Melim geldi. Arabesk'i de. İki kişi siz gelen ağzınıza gelen danışırsınız. Beyleşim. Yadınızda kalsın. Karol futbola benim. Bes Pele. Pele. Pele kofedi. Çok. Dikkatin Allah. Bugün biz İngiltere'yle oynuyoruz. Düzü. Sadece İngiliz dilini kim bilir? Ne? Burada ne inirsen? Kompüterde öğren, get bir fide işte de. Çoğ. Kurtardık söhbetleri. İngiltere'yle oynuyorum. Yadınızda kalsın. Bizde milli ruh olmasa, biz hiç vakit galip gelebilmeyeceğiz. Başa düşürsünüz. Bir şeye de başa düşmelisiniz ki, biz hamımız Azerbaycanlıyız. Bir şeye başa düşmelisiniz ki, biz Azeri torpağının evlatlarıyız. Biz hamıya öz Azerbaycanlığımızı subut eləməliyik. Eşidirsiniz, Subaşiş, Radaqa, Şeşadar. Adam yerə başa salın. Şahin Bey, bəlkə zborunu Braziliyadan kakanı gətirin. Ha, kakanı eynirsiniz, özünüz başqa nəyə kakasınız da eynə. Şahin Bey, mən 60-cı dəqiqədə zamin eləyə bilərsiniz. Onsuz da elə 60 dəqiqə oynayırsınız da. 62 dəqiqədə sonra ölürsünüz. Şahin Bey, onda 30-cu dəqiqədə. Xeyir ola. Bugün akşam toyum deyə Şahin Bey. Problem yoxdur. Onda polio kostümdən çıx ki toya gecikməyəsən. Oldu Şahin Bey. Şahin Bey, bir dənə xahişim var. Bu yengələrə bilet verə bilərsiniz cəmi. Ha, yengələr bileti neyni? Dursunlar fotoqraflardan qapının dalından baxsınlar da. Çox. Diqqətlə mənə qulaq asırsınız. Deməli belə, İngiltərənin ən apasın oyuncusu kimdir bilirsiniz? Bakın. Kim? Bakhim. Bakhim, yox ya Bekhim. Bakhim, yox, Çenhim. Bekhim'de de bir tane apası şey var, onun Strafnoy. Başa düşürsünüz de. İndi təsəvvür edin ki, oyun zamanı Strafnoy'du, İngilizler bize Strafnoy bulmadılar. Biz de gelin Stenka'ya məşk edin, oyun zamanı. Davay, durun görün. Əla. Əla. Puh. Hey, dil başlıq eləmə, hə. Abi, işin soyudu. Siz necə durmuşsunuz? Ha, bu başqa məsələ. Çox, qadır. O, belə də duracaqsınız istəyən qədər. Oldu, çağır. Başlıq. İndi diqqətlə, bura baxın. Bunun adı nə idi, qısaca? Ha, doska. Deməli, belə. Bu polyadır. Burada biri, düzdür, bu bizim kapımızdır. Bəli. Bu İngilizlerin kapısıdır. Deməli, mən stadionun rəhbərliyi ilə danışmışam. Narahat olmayın. Polyanın sentri burada olacaq. Yeniliydi ya. Yeniliydi. Yeniliydi de, ola bilsin, gələn ildən FIFA qaydaları dəyişdi, belə oldu. Oyuna 100% biz başlayırıq. Bak Rəşad, heç nə lazım böyle. Sənə bir dənə pas verirlər bak bura. Bir dənə heç nə eləmirsən. Bir dənə tık eləyirsən, top özü girir var ortaya. 1-0, əla. Əla, əla. Ama elə belə vurma, tık elə vur. Yaxşı. Şox, 1-0, biz uduruq. Əla be. Əla, şanlı. Super, super. Ay, şox. Deməli, bu moment, bu moment. Poliye, bu buradan, bu bura. İki kamaz kubik gəlir. So, İngilizler şoktadır. Bir taraftan gol, o bir taraftan iki kamaz kubik. Şahin Məlim, iki kamaz kubik ne inirsiniz? Görürsən, böyle benim taktikamın əsas məsələsi buradan başlayır. Mən Baksavetlə danışmışam. Sərəncamın almışam, oca kubikası da məndədir. Polen bak buradan burasına kimi özümə bax salacağım. Sağ olun, sağ olun. Problem yoktu. Lazımdır şefa stadionu boşdur. Gedin danışın orada dövüşünün bağlı olacaklar adım. İnşallah. Deməli, həmin o kubikdən buradan bağımın hasarını dikəcəm. Elə promo oyun zamanı.
Demokratiyadır, ne istəyir eləyirik. Ha belə. Görürsünüz? Bak burada özümə ev tikirəm, siz oynaya oynaya. Burada özümə bostan salıram. Burada storage üçün bir dənə butikə. Burada da bomba bir dənə evropeyski baseyn özüm üçün. Ha belə dalğalar görürsən? Söz, siz buna fikir verməyin, oynayın. Bu mənim taktikamdır. So, 1-0 biz uduruq. İngilislər başlayır. Center poliyadan biraz istənir dəvruşa. Birinci dəqiqədə qol vurmuşuq da. Tıq qəliyib vurmuşuq. İngilislər başlayır. Bası verir Beckham'ə. Beckham qaçır qabağa. Kısaca Beckham'ı kim tutur? Biz tuturuq. Deməli Beckham 100% hamını alladı. Və qol vurmaq istəyəndə bu moment Rəşad sən... Patkat eləyirəm. Yo, patkat eləmirsən. Sən mənim bağımın darvazasını açırsan, reis. So, Beckham çaşıb qalır, şoka düşür. Niyə, Şahin məlim? Çünki bu moment mən bağımdakı baseyində Victoria Beckham'dan şillənirəm. Da burada. Təbiliyə, qırmızı eləyək ki, bizi başa çıxsın kim Victoria'dır, kim Şahin dinləyirdi. Beckham durub burada, çaşıb qalır. Hissənir. Topu vurur, top gəlir, dəyir düz, bax buradan, Beckham elə bil ki, buradır. Top dəyir, gəlir Victoria Beckham təpəsindən. Victoria Beckham götürür topu, deyir ki, köpü uşaqlar, yer tapmış futbol oynamağa. Qoymazlar, normal istirahat eləyək. Mənə deyir ki, Şahin müəllim, bağışlayın da uşaqlar indi qollat eləyib də. Şahin müəllim, qollat yox, qəllət. Valla qəlləti siz eləyirsiniz ki, vabşə futbol oynayırsınız. Bu moment, mən... Pası verirəm Victoria Beckham'a. Victoria hisslənir, vurur, gol 2-0. Ooo, bravo. 2-0. 2-0. Belə. So, İngilizlər şoxdadır. David Beckham vəbşə hisslənir. Maykasını cırır. Götürür topu, qaçır üzü bizim qapı tərəfə. Qapıya tərəf gələndə hisslənir, vurur. Top deməli, bax buradan. Elə bil ki, Beckham buradadır. Top deyir, mən bağımın darvazasına. Rikoşet, 3-0. So, bağım olur bombardir. İngilizlər də şoxdadır, mən də şoxdayım. Siz niyə şoxdasınız, Şahin müəllim? Çünki Beckham'ın zərbəsindən sonra mənim, deməli, bağımın hasarı çat verir. Mən çıxıram darvazadan poliyə, bir dənə şüvənliyi salıram ki orada. Şort kimi çəkirəm başıma. Beckham'ın axadı verirəm Nərimanov rayonu məhkəməsinə. Bu moment polislər çıxır. Beckham'ı basırlar, David Beckham'ı basırlar KPZ-yə. Victoria Beckham'ı Romanıya. Bu moment bax buradan poliyə fövqəladə hallar nazirliyi çıxır. Bu tərəfdən bax Sovet. Baxırlar ki, hər şey uçub dağılıb. Fövqəladə hallar nazirliyi sırazı hər şeyi atırıb bax Sovetin üstünə. Bax Sovet aynəsinin üstünə. Aynəsi ermənilərin üstünə. So, bunlar hamısını basırlar KPZ-yə, qalan ingilislərin də cibinə, bizim polislər Shortskin cibinə nə iş atırlar, hamısını paşıqlar. Bu panikada, bu panikada. Mən buradan pası verirəm Fövqəladə Hallar Nazirliyinə. Fövqəladə Hallar Nazirliyi pası verir Baxsovetə, Baxsovet vurur, udar, qol, əla. 4-0. Hə? 4-0. Yox, hala 3-1. Qatı bizim xeyrimizə. Şahin müəllim, Futbol News qəzeti. FIFA'nın son qərarı ilə razısınız? Bəli, razıyam. Nəhayət ki, bizim qayışlıqlar bütün maşınlarda FIFA signalını yığışdırdı. Sağ olun.